Reallas değerli tamaşaçılar, bildiğiniz gibi son dövrler dünyanın bir çox ölkələrində global istiləşmə və iqlim dəyişikliyi səbəbindən içməli su problemi yaşanır. Və bu problemin həlli istiqamətində bir çox ölkələrdə müxtəlif işlər görülür. Qeyd etmək istəyirəm ki, ölkəmizdə də, Azərbaycanda da gələcəkdə belə bir problemlə üzləşməmək üçün müxtəlif işlər görülür və bu sahədə konkret komissiya ayrılıb və İçməli sulardan səmərəli istifadə üçün müxtəlif layihələrlə dövlət qurumları öz işlərini yerinə yetirirlər. Hazırda olduğumuz məkan Bayıl Yamacı deyilən ərazidir. Bu ərazidə tullantı suları hazırda olduğumuz bu yerdə yerləşən xüsusi avadanlıqlar vasitəsilə təmizlənərək bu ərazinin yaşıllaşdırılmasında suvarma üçün istifadə olunacaq. Daha ətraflı məlumatları bizə Ekologiya və Təbii Sərvətlər Nazirinin Muavini Vüqar Kərimov verəcək. Vüqar müəllim, xoş gördük sizi. İlk öncə istəyirəm layihə barədə məlumat verəsiniz. Layihənin əsas məqsədi nədən ibarətdir və layihə çərçivəsində hansı işlər görüləcək? Dəqiq məlumatlısınız ki, ölkə başçısı cənab prezidentimizin 27 iyul tarixli sərəncamı ilə su məsələləri ilə bağlı məlum tədbirlər planı imzalanır və bu tədbirlər planının bir 6-cı bəndində Ekologiya Təbii Sərvətlər Nazirliyinə Azərsu ASC-yə və Bakı İcra Hakimiyyətinə konkret tapşırıq verilir ki, tullantı sularının, məşəkçilik sularının təmizlənməsi ilə əldə olunan texniki sudan Bakı şəhərinin və ətraf ərazidən yaşıllaşdırılmasında istifadə imkanları araşdırılsın və bununla bağlı əməli tədbirlər görülsün. Bugün hal-hazırda dayandığımız bu yerdə ilk layihəmizi biz artıq başa çatdırmışıq. Bu layihə Patandaş qəsəbəsi və onun ətrafında olan yaşayış məskənlərində formalaşan məişət çirkəf sularının təmizlənərək, arxamızda gördüyünüz bu qurğuda, təmizlənərək yaşıllıqların sulanmasının istifadə olunması məqsədini güdür. Ərazi, yaşıllıq altında olan ərazi təqribən 500 hektara yaxın ərazidir. Burada 500-550 min ağaçlı otürgünə qulluq göstərilir. Bu xəttlə qeyd elədiyimiz kimi Patandaş qəsəbəsində formalaşan çirkəf suları ötürülür, 30-cu kanallar, oradan da dəniz axıdılır və o suyun bir hissəsini biz götürürük. Burada mexaniki, ilkin mexaniki filtrləmədən keçiririk, ötürülür o 5 tonluq çənə, yenidən təkrar filtrləmə və ötürülür bu qurğunun içərisindəki qum filtrləri və kömür filtri ilə təmizlənikdən sonra sular suvarmaya yararlı hala gətirilir. Əlbəttə ki, bu sular içməli sular səviyyəsində təmizlənmir. Bu sular ancaq suvarma məqsədi ilə istifadə oluna bilər və suvarmaya yararlı hala gətirildikdən sonra ötürülür bizim məntəqə var, böyükənlərimiz var, sistem qurulur, damcı suvarma sistemi, suya qənaət imkan edir. Bununla da bu şəbəkə dediyim 500 hektardan çox ərazi əkilən ağaçlarımız, 550 min ağaçlarımız bundan suvarılır. Bu layihənin ən önəmli cəhəti qeyd olunduğu kimi içməli suya olan tələbatın azad olması. Bilirsiniz ki, Bakıya su uzaq məsafələrdən, 200 kilometrdən çox məsafələrdən nəql olunur. Şimal istiqamətində Samur sahilindən Taxta Körfü su anbarından və şimal qərb istiqamətindən Oğuz Qəbələ boru xətti ilə. Bu sular həm nəqli, həm də bunların şirin suya gətirməz bir xərc tələb edən layihələrdir və bilirsiniz ki, qeyd olunduğu kimi həmin suların, şirin içməli suların 40%-dən çoxdur. Bakı şəhərində məhz içmək məqsədi ilə deyil, texniki məqsədlərlə suvarma, maşınların yığılması, sənayedə hansısa məqsədlər istifadə olunur. Qeyd olunan layihənin əsas məqsədi həmin o içməli suya olan təzyiqlərin azaldılması, o içməli suya olan tələbatın azaldılması və bir hissəsinin, texniki suya olan tələbatın bir hissəsinin məhz bu layihələr çərçivəsində qarşılanmasıdır. Bu bizim ikinci layihəmizdir. Birinci layihəmiz həyata keçirilib yod brom zavodu ərazisində. Orada da biz Azərsu ilə birlikdə bir qurğular quraşdırmışıq. Birisi orada hava limanından Bakı istiqamətinə gələndə yolun sağı solunda 2000 hektara yaxın yaşıllıqlardır və həmin yaşıllıqların əksər hissəsi hal-hazırda Hövsən Aerasiya stansiyasından götürülən çirkəf sularının təmizlənməsindən alınan texniki sular vasitəsilə həyata keçirilir. Bu cür layihələr əlbəttə ki, davam etdirilməlidir. Bu dövlət bu layihələrdə əlbəttə ki, özünün investisiya layihəsini qoymanın bu cür layihələrə həyata keçirir, amma
bu geleceğe devam ettirilmesi lazımdır. Burada yüzümüzü tutuyoruz sahipkarlık subyektlerindeki. Sahipkarlık subyektlerde bu tür meselelerde aktif olmalıdırlar, faal olmalıdırlar ve ben size bir mesele diyeyim ki bu hem de suya genayetle yanaşı, suya ihtiyatlarının genayet istifadesine yanaşı hem de bunun iktisadiyatı da var. İktisadi genayetle de getirir çıkar. Çünkü bu sular böyle diyelim ki diğer sulardan daha ucuz kıymete suların temizlenmesi olan teknik sular daha ucuz kıymete başa gelişi burada hem de o sahipkiler öz arazilerinde yaşlıklar su varmada suya verdikleri xərclərlə genayet edirlər. Ben üzümü tuturam hem bu yaşıllı sahəsi olan sahibkarlarımıza, özel qurumlarımıza, hem de bu su temizlemesi ile meşgul olan sahibkarlarımıza ve qeyd edirəm ki 14 avqust tarixinde artık İqtisadi Nazirliyin təşəbbüsüyle online görüş keçiriləcək. Biz həmin sahibkarlarımızı da online görüşə dəvət edirik. Onlar bizim İqtisadi Nazirliyin rəsmi saytına müraciət edə bilərlər. Orada xüsusi link açılacak. Həmin linkdə qeydiyyatdan keçməklə 14 avqustda qeyd etdiyim tarixdə bizim online müzakirələrə qoşula bilərlər. Bu müzakirənin əsas məqsədi o təmizləyən şirkətləri dəvət edirik ki, onlar sularını təmizləsinlər. Uzun müddətli müqavilələr bağlamaqla həmin suları sata bilərlər su istifadəçilərinə. O istifadəçilərdən biri əlbəttə ki, biz özümüz də ola bilərik. Onlar o suları təmizləyib münasib qiymətlərə bizə təklif edərlərsə, biz öz yaşlılıqlarımızda həmin sulardan daha geniş istifadə etmə imkanlarına baxarıq. Bilirsiniz ki, Bakı şəhərində Təhsil Ekoloji Təbii Sərvətlər Nazirliyindir, Başkəhər İcra Hakimiyyətinin və digər aidiyyatı qurumların da balansında olan əkin sahələri, yaşıllıq sahələri, parklar var və həmin parkların da suvarılmasında alternativ olaraq həmin qeyd olunan çirkab sularının təmizlənməsindən əldə olunan suların istifadə imkanları çox böyük, böyük perspektiv olan layihələrdir və bütün bu sahədə bir daha bu sahədə aktiv olan, bu sahədə təcrübəsi olan şirkətləri bizim həmin o 14 avqusta keçiriləcək online müzakirələrə dəvət edirik və həmin müzakirələrdə aktiv olmağa çağırırıq. Çox sağ olun, təşəkkür edirəm ətraflı məlumat üçün. Qeyd edim ki, müsahibimiz Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Vüqar Kərimov idi. Olduğumuz yer isə Bayılı yamacıdır. Məhz burada tullantı suları arxamda gördüyünüz bu qurğular vasitəsilə təmizlənərək ərazinin ətraf bu yamac boyu yaşıllaşdırma zonasının suvarmasına istifadə olunacaq. Qeyd etmək istəyirəm ki, ölkəmizdə su ehtiyatlarından səmərəli istifadə istiqamətində müxtəlif işlər görülür. Bu işlərin müxtəlif mərhələlərini zaman-zaman sizə təqdim etmişik və bu işlər davam etdirilir. Qeyd etmək istəyirəm ki, dünyada və bir çox ölkələrdə yaşanan su problemi, içməli su problemi nə vaxtsa ölkəmizdə də yaşana bilər və bu problemin vaxtında qarşısının alınması üçün və lazımi tədbirlərin görülməsi üçün artıq ölkəmizdə xüsusi komissiya yaradılıb və komissiya bu məsələ ilə bağlı ciddi işlər görür. Qeyd etmək istəyirəm ki, olduğumuz yer Bayılı yamacı idi, müsahibimiz isə Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Vüqar Kərimov idi. Siz serialı izləməyə qalın, çünki dünyada və ölkədə baş verən ən son xəbərləri günün 24 saatı biz sizə çatdırırıq.